Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. APAN-ın Minmuğan bürosunun məlumatına görə Sabirabadda toy karvanında avtomobil qəzaya uğrayıb, bir ailənin 3 üzvü xəsarət alıb. Hadisə Sabirabad rayonunun Şəhriyar kəndi ərazisində baş verib. Avtomobillərin toqquşması nəticəsində Bakı şəhər sakinləri, 2013-cü il təvəllüdlü Qasimli Nihad Xalidoğlu, 2010-cu il təvəllüdlü Qasımlı Kazım Xalidoğlu və uşaqların nənəsi, 1954-cü il təvəllüdlü Qasımova Cəmilə Musa qızı müxtəlif xəsarətlərlə Şirvan xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.